Kardeş nömrəni niyə açırsan? Biz nömrədə bu. Mənəm o. Oksijeni. Mənəm o. O oksijeni. Hamıya salam əziz izləyicilər. Mən Toğrul Axmed və yanımda oxdu mədəsəni. İt birmişdi mədə. Kimisən? Deməli bugün yanımızda bizim sürüş aləminin sənətkarlarından biri olan Rəhim 537. Bəli, özünü təqdim elə. Bugün biz ne edəcək? Rəhim dedi ki, yani ben yerimde dinç dura bilmirəm. Yani ben nəsə bir şey eləməliyəm. Nəsə bir şey eləyə video çəkəm. Yani öz gücümü göstərmək istəyirəm. Xalqıma. Yani ki, bəli, yani ki, iki gün trenajora gedib. Və... yani bir sözlə yani yerində dura bilmir. Ona görə gəlmişik biz meşəyə atağar meşəsinə. Gəlmişik atağar meşəsinə. Yani bilənlər bilir bu meşəni. Tanıyan tanıyır. Yani biz meşəyə nəyə görə gəlmişik? Biz məcradıq dedim ki, qaldıram, hadi qaldırdım məsələ, atdım dedi ki, video çəkərəm dedik ki, çəkə bilməzsən. Finalda oldu, gəldik atağar meşəsinə. Yani mən özüm yoxlamışam, yani qalxmaq mümkün deyil də, nə qədər eləmişik, ağırdır. Başım kilosu nə qədər var? 1200. Təxmini yani 7200 kilo uzadır. Yani bunun qabağından da dartsan odur. Dalından da diye terazide tek yapsıyordur. Yeni kilodur, çok yapsıyordur. Yani Rahim... Deyir ki, valla mən qalxızaram da bunun hoşuna. Nəsəl, qısası keçirik, çox danışdıq. Keçək Rahim görək, qalxıza bilirim, yoxsa yox. Əziz izləyicilər, bu da Rasimdir. Rasim, sən də bu haqda... Mən tək qaldırarım maşını. Prostan qıratma. Bu video adı yəni qalxızma videosu. Qalxızma videosu. Tan qırat Rəhimi. Çəkici. Tan qırat Rəhimi. Yaxşı, yaxşı, yaxşı da. Dayan. Ver. Tamam mı? Tamam. Qalxız da. Dayan, dayan, dayan. Mən ver deyəndə versən. Bir, iki, üç. Dəli, üzdü. Sonra demeyin ki, 112 iki təkər üzülmüyüb diye edin. Dördüsü. Yani ki, Rəhim burada təkərin, arka iki təkərin de üzdü. Yani ben de bunun bir təkərin qalxıdım. Hadi mi ya, doğru qalxız mıyım? Yaxın nəsə. Vallahi siz qaqamsan, bir tək. Da, sağ, bir dənə sağ, bir sol üzüldü. Yetim qalxdı. Açdı, açdı. Bir tək üzəndə açdı mı? Az qaldı. Gördün, az qaldı nə dedi? Əməli başda açdım, gördünüz mü? Yəni ki, təkər qaldırmıyım, istəmək lazım. Maşını qaldırın, təkər qaldırın. Düz gedirəm, həyat qoymur, arxaya gedirəm, Rəhim qoymur. Salam ala kətçi, balası kət deyin, eylər necədir? Gəldin, gördün şəhəri, əsən küləylər necədir? Mən ancaq irəli gedirəm, arxada qalanlar özləri bilər. Deməli, əziz izləyicilər, yəni dedik, belə bir dənə ağlımıza gələn bir dənə video çəkək, görək izlənirmi? Bu oğlan yani dedi ki, mən öz gücümü izləyicilərə göstərmək istəyirəm. Qaş, dedim qaldıraram, inanma. Qaldıraram, inanma. Qaldıra bilmədim. Raz na trika, sigaretas. Məncə maraqlı bir video oldu. Maraqlıydı mı səncə? Şey idi, maraqlı. Peçat 07 ayırdım, vaz ayır cümlədindən. Partataq da. Sən sözləri sən yaxşıysan. Sözü verirəm, toqlaqmıdır. Bir də bir sağlıq deyirəm. Mən deyim Murad. Mən gəlsin. Maşın iki təkər qalxsa da, üçüncü həmişə bagajdadır. Kəndir yox mu ağaclasın özünü? Hazır meşələyim Rasim. Deməli əzizləyicilər, yəni hamınız sevilirsiniz, ürəksiz. Burada videonu yekunlaşdıraq məncə. Yəni Rəhimə və Rasimə xüsusi təşəkkürlər. Dərin təşəkkürlər. Çox dərin ha. Xəzər dənizindən dərin. Və bizi İnstagramdan zaddan da izləməyi unutmayın. Sağ olun, salamat qalın. Özünüzə müğayət olun. Yaradan
yeah.